iyi olmaz. Yaxşı. Mən bu Dördün 6-cı gün saat 8-də dəqiq vardı oyun. 6-cı gün 8-də futbolu deyirsən. Mən nə vaxt elə bir söz Bəli, demişəm. Fiskada demədi. O fizikada qaldı. 5-ci mövzudan davam edirik. Əbob Əkop mövzusu. Deməli, demək olar ki, hər il bir dənə gəlir. Görürsünüz uşaqlar, bayağı bir sayı vardı. Altta isə Əbob Əkobun model testidir. İndi inşallah bir yarım saat buna vaxt ayıraq. Əvvəla qəbula düşən suallara baxaq. Ondan sonra model testlərinə keçərik. Yaxşı, sual 1. Tamam. Ne deyir uşaqlar? N M'in iki misliymiş. Çok güzel. 3 üstü N ve 5 üstü M'in Əkobunun 3 misli. Çıxılsın Əbobun 2 misli 130 üstü. İndi uşaqlar baxın. 3 üstü M ədədi yalnızca nelerden təşkil olubdur? 3'lerden. Doğru mu? Neçə dənə 3 var burada? M dənə. 5 üstü N'de isə yalnızca neler var? 5'ler var. Ve neçə dənədir uşaqlar? N dənə. Yəni ki, bu iki ədəd necə ədəddir? Qarşılıqlı sadə ədəddir, doğru mu? Yəni, heç ortaq vurğu yoxdur. Deməli, A və B ədədləri bilirik ki, əgər qarşılıqlı sadə ədədlərdirsə, onda onların əbobu nəyə bərabərdir? Bir. 1'ə. Bir. Əkobu nəyə bərabərdir uşaqlar? Onların Kasım'da. qasiyyəni. Deməli, biz də mühakimə nəticəsində öyrəndik ki, bu verilən ədədlər qarşılıqlı sadədir. Yəni bunların əbobu nə eləyəcək uşaqlar? 1 eləyəcək. Əkobu isə onların hasil eləyəcək. Yəni olacaq 3 üstü n vurulsun 5 üstü n. Verilənləri yerinə yazsaq 2-ni 1-ə vuranda 2, digər tərəfə atsa uşaqlar olacaq 3 vurulsun 3 üstü n vurulsun 5 üstü m bərabərdir 135-ə. Doğru mu? 135'deki 45'in 3 mislidir. Yani uşaqlar nedir ki? 3 vurulsun, 3 vurulsun, 3 vurulsun, 5'dir. Qasım bilene buna bakacak, hakikaten belədir. Bəli. Bəli. Deməli, 3 üstü n plus 1 vurulsun, 5 üstü m bərabərdir. 3 üstü 3 vurulsun, 5'e. Buradan çıxır ki, m nəyə bərabərdir uşaqlar? 1'e, Bir. doğru mu? N nəyə bərabərdir? 2'ye. İkiye. Burada maraqlı oldu ki, bu şərt niyə verilibdir ki? Yəni bu şərt olmadan da sualı həll eləmək mümkün idi, doğru mu? Hə? Bəli. Bəli. Cavab nədir uşaqlar? 3'dür. Bu şərt olmasaydı da sual həll olunurdu və həll elədik. İndi bu nə vaxt düşübdür? 2020'nin qəbuluna. Uşaqlar, bu suallarda bəzən səhvlər ola bilər, çünki bunu uşaqlar oradan yazıb gətirib. Müəllimlər də belə yazıbdır. Ola bilər ki, müəyyən səhvlik olsun da. Yəni. Ona görə problem yoxdur. Aşağı yuxarı belə bir sual gəlib. Bizim buradan çıxartdığımız nəticə budur. Bəli. İndi Əbob Əkobdan gələn sıradakı suala baxaq. Bu sual çətin idi sizcə? Normal müəllim. Bəli. Amma bu sual yəni çox asandır da. Bu 6 sualın nömrəsidir uşaqlar. Bunu boş verin. Bu 6 sualın nömrəsidir. Deməli, Əbob AB 6 imiş, AB 180 imiş. Uşaqlar, Əbob AB'nin 6 olması nə deməkdir? Yəni, A ədədi, Əbob nədir ki? A və B ədədlərinin ən böyük ortaq böləni. Yəni, A ədədi 6'ya bölünür. Yəni, A'nı 6'ya böləndə hər hansı bir x düşür. Eyni zamanda B ədədi də 6'ya bölünür. Yəni, B'ni 6'ya böləndə də bir y gəlir. Və 6 A'nı və B'ni bölən ən böyük ədəddir. Onda aşağılar aydın məsələ ki, mən buradan A'ya nə deyərəm? 6x deyərəm. B'ya nə 6x. deyərəm? 6y 6y. deyərəm. Və onların hasili nə edir uşaqlar? 36 xy nəyə bərabərdir? 180-ə. Buradan alıram ki, xy nədir uşaqlar? 5'dir. Və xy əgər 5. 5'dirsə, bir variant var. Ya x 1'dir, y 5'dir, ya da bunun tərsi. Təbii ki, A plus B tapanda bu bizə heç bir fərq eləməyəcək də. Yəni, ya bu 6'dır, bu 30'dur, ya da tərsinə, o 30'dur, bu 6'dır. Amma hər variantda bizim cəmimiz nəyə bərabərdir uşaqlar? 36'ya. Aydındır?
Bəli, Həsən dəyərləndir Bəli. sualı. Bəli. Necə sual? Yaxşı. Yaxşı, çətin bir Yəni dərəcə. yazmaq olar. Yazmaq olar. Təbii ki, yazmaq olar. Hamısını yazmaq olar. Rafida səncə? Yaxşıdır, mənim maraqlı sual. Yaxşı. Bu suala baxaq. Bu il gəlib hətta. Keçən il gəlib. Bu da maraqlıdır, həqiqətən gözəldir. Və bu suallar uşaqlar hiss edirsinizsə, bunlar topluda olmayan suallardır. Deməli, bəzən bizim dilimizdə fərqli suallar da olurmuş. Əbu, baxın, bu iki ədəd, 2M çıx 1 və 2M üstə gəlinsin bir ədədlərin haqqında nə deyə bilərsiniz? Bunlar necə ədədlərdir? Karşılığı sadece. Çok Bəli, sade. qarşılıqlı sadədir, çünki bunlar ardıcıl tək ədədlərdir, doğru mu? Və bütün ardıcıl tək ədədlər nə olur uşaqlar? Qarşılıqlı sadə olur. Və qarşılıqlı sadə ədədlərin əbovu da mütləq nəyə bərabər olmalı idi? 1-ə. O zaman Bir. uşaqlar 4M çıxılsın 7 nəyə bərabərdir? 1-ə. Buradan tapıram ki M neçədir? 2. 2. Bəli. Gətirib burada M-in yerinə 2 qoysam, alıram ki əkob 24 32. Doğru mu? 24 ilə 32-nin əkobunu tapmaq üçün 8-i çıxaram buradan. Nə qalır uşaqlar? 3-ünə 4. 3-ünə 4 qarşılıqlı sadə olduğundan əkob bunların hasilidir. Cavab olur 8 vurulsun 12. O da nə 96. eləyir? 96. 96. Aydındır? Bəli. Ha. Çox gözəl. Uşaqlar anlaşılmayan hissə olsa soruşun da, yəni çəkinməyin. Aha. Dördüncü sual. AB natural ədədlər, S isə bu ədədlərin ortak olmayan sadə qruplarının hasilidir. Bəli, Gülanə xanım. Bəli, müəllim. Nəyə bərabər idi AB? AB natural S ortak olmayan sadə blokların hasilidir. ABS nəyə ABS'nin bərabər idi? cəmi əçubun kvadratına. Bəli, onda əkobun kvadratını bizə neçə verir uşaqlar? 3600. Onda neçədir əkob? 3600. 60. 60. 60. Bu çox basit gəldi, doğru Bəli. mu? Amma bu düsturu bilməsən yəqin Bəli. ki çətin olardı. Buna uyğun olaraq AB bölsə Rafida bu nəyə bərabər idi? Əbobun Əbobun. kvadratı. ABB-yə yox, Əbobun ABB-nin kvadratına. kvadratına. Bəli. Tamam. Təbii ki, bu hardan gəlirdi uşaqlar? Çünki A vur B-nin özü nəyə bərabər idi? Əkəfrabəl. Bəli, əkob AB vurulsun əbob AB. Bəs C nəyə Əbəbəbəyə. bərabərdi? Əkob AB Əkəbəbə bölünsün bölünsün Əbəbəbəyə. əbob AB. Bəli, buradan bu iki düstura çatmaq olardı. Bəli. Yəni, basitdir suallar. Zeynəb, sən nə fikirləşirsən? Suallar çətində asandır, qəbul sualları. Yaxşıdır, məncə mənim. Bəli. Baxın, bu qəbul sualı deyilmiş. Bu abituriyent bir jurnalından gəlmiş bu sual. Bəli. Sıradakı suala baxaq. Deyir ki, bu kəsri ixtisar elədikdə bu alınır. Özellikle necə ixtisar elədikdə uşaqlar, burada önemli bir söz var. Tam ixtisar etdikdə. Yani artık bu n böl n kəsri ixtisar olunmayan kəsirdir. Bu o deməkdir ki, n, m ədədləri necə ədədlərdir? Heç bir ortak grubu olmayan ədədlərdir. Yani qarşılıqlı sadə ədədlərdir. Sadə. Onda uşaqlar m üstü 5 ilə n üstü 5'in özü də necə ədədlər olacaq? Karşılıklı Karşılıklı Bəli. sadə. Yani uşaqlar aydın məsələdir ki, onda bu ədədlərin əkobunları nəyidir? Hasilidir. Onda m üstü 5 vurulsun n üstü 5 bərabərdir nəyə? 7 üstü Deməli, M-nənin 7 deyə bilərik, müəllim. Bəli, onda m-in üstü, yox, m-in 7 deyənmərsən, bunu da 5 şəklində yazsaq, bu olacaqdır 49 üstü 5, doğru mu? Bəli. Bəli, təbii ki, onda m 1-dir, m 49-dur, n 1-dir də, belə bir şeydir. Başqa yol yoxdur. Ya da ki, 49 1 ya da 1 49. Düzdür mü? Bəli. Hə uşaqlar, 7 7 olamaz axı, 7 7 olsa şey olar. Qarşılıqlı sadə olmaz. 1 49 olmalıdır. Bildiniz nə deyirəm? Çünki bu axı m-in üstü 5 deməkdir. 49 üstü 5 bərabərdir m-in üstü 5. Onda m-in bərabərdir 49-a. Onda ya 7 7 ya da 1 49. 7 7 olanmı?
Çünki əbobları nədir? 1-dir, qarşıqlı sadədir. Onda 1.49-dur. Bəli, nəysə, yerinə qoysaq uşaqlar burada 49-da 1 eləsək bunu. Kapilus 2 bölünsün 100 kapilus 47. İndi mən hardan bildim bu 1-də 49 deyil, 49-da 1-dir. Çünki uşaqlar deyir ki, KM-in natural ədədləridir. Onda kapilus 2 daha kiçikdir də, 100 kapilus 47-də. Ona görə də bu kəsir 1-dən kiçik kəsirdir, deməli 49-da 1-dir. Buradan çarpaz vuranda... Bəli? K1 olur. Anlamadım, dediyim. K1 olur. Bilmirəm, 1 mi olur? Deyəsən 1 olur. Bəli, təşəkkürlər Türkiyə. 1 olur həqiqətən də. Bəli, K'da 1 oldu uşaqlar. Onda bizim cavabımız nədir? MNK 49 üstəgəl 1 üstəgəl 1 51. Sanki biraz daha düşüncə tələb eləyirdi bu sual. Bəli, alışıla gəlmiş sual deyildi. Və bu mövzudan gələn sonuncu sual və kompüterim doldu. Bəli, təəssüf. Bəli, tamam, götürdük sualı. Deməli, bəli, baxır uşaqlar, bizdən nə istəyir? AB bölünsün əkobun kvadratı. Bilirik ki, AB nədir? AB nədir? Əkob AB vurulsun əbob AB-dir, doğru mu? Əkob AB vurulsun əbob AB. Onu da bölsəm əkobun kvadratına, olacaq əkob vur əkoba bölsəm uşaqlar. Əkoblar gedəcəkmi? Bəli. Mənim bu arada əbob deyə aşağıdakı. Necə? Əbob deyə məllim. Əboblar gedir əkob qarşısında. Hə, bağışlanır. Tamam, bu səhv elədim uşaqlar. Əboblar əbobdur. Əbob, onda əboblar gedir, əkob böl əbob qalır. Bəli, qalır əkob AB bölünsün əbob AB. Ki, əkob AB böl əbob AB-də bizə nəyi verirdi? S-ni verir, doğru mu? S nə idi? Ortak olmayan sadə qruplar. Ortak olmayan sadə qruplar da budur da. A-da olub B-də olmayanlar və B-də olub A-da olmayanlar. Deməli, bunların hasilidir. S bərabərdir 3 vurulsun, 5 vurulsun, 2 vurulsun, 7. Bu da nə edir uşaqlar? 210. Aydındır. Yaxşı. Deməli, həmən keçək modelə. Bəli. Yaxşı. Təkliflərdən hansı ya da hansılar doğrudur? Həsən, Yasin, sənlə başlayaq. Əbob AB S-imiş. Bir. Deyək ki, S ədədi A-nı bölür. Burada xeyr bölmür. Bəli, xeyr, səhvdir. Çünki Əbob AB-nin S olması o deməkdir ki, nədir bəs? Doğrudur, bəli. Əbob AB S-dirsə, əbob nədir ki? Ən böyük ortaq bölən, yəni A və B-nin ən böyük ortaq böləni S-dir da. Deməli, S AB A-nı bölür da. Sonra 2-ni oxu. Bir ədədi S-ni bölür. Bu səhvdir. Səhvdir. Nətər olmalı idi? S B-ni bölməli idi. Onda 3. Onda 3 düzdür. 3 düzdür. 4. S ədədi B-ni bölür. Düzdür, həm A, həm də B-ni bölən S-dən böyük ədəd yoxdur. Həm A, həm də B-ni bölən S-dən. Bu səhvdir. Bu da doğrudur. Çünki əbob demək nə deməkdir? Ən böyük ortaq bölən. Ən böyük ortaq bölən. Yəni A-nı və B-ni bölən ən böyük ədəd. Ən böyük S-dir. S-dən daha böyük yoxdur. Aydındır. Həsən? Deməli, əkub AB bərabərdir S. Nə deməkdir ki, əkub AB bərabərdir S? Yəni, ən kiçik ortaq bölünəni S-dir. Aysa o.
Deməli, C ədədi A'ya bölünür, düzdür. Bəli. B ədədi S'ni bölür, bu da düzdür. Nətər düzdür? B S'ni nətər bölür? B S'ni, çünki B vuruqdur da onun içərisində. Bəli, düzdür, bəli. S ədədi B'ni bölür, bu yanlışdır. Bu yanlışdır, bəli. Həm A'ya, həm də B'ye bölünən S'dən kiçik ədəd yoxdur. Məllim, bu səhvdir. Çünki əli ən kiçiyi S'dir. Hayır, düzdür yəni. Bəli, düzdür. Əkob S'dir demə, yəni A'ya və B'ye bölünən ən kiçik ədəd S'dir. Da? Onda S'dən daha kiçiyi yoxdur da. Yoxdur, bəli. Bəli. Elə bir sahib o əkobu anlamaq adına gözəl idi. Sonra... Ramazan burada. Xeyr, məlim. Niyə yoxdur? Rəvan, elə. Bəli, 40 və 64 ədədlərini bölən ən böyük ədəd tapıl. Bəli, hər ikisini bölən ən böyük ədəd tapıl. Əbob'dur. Aysa, Əbob 40, 64-ü soruşur. 40, 64. Nətədir ki, elə belə düşünüb da tapa bilərsən? 2, 2, 8 buradan çıxarsaq, nə qalır? İçəridə 5 ilə 8 qalır. 5-8. 5-dən 8 nə bobu neçədir? 5-dir. Necə? 1. 1, 8-də 1-ə vuranda 8. İkincisini elə 42 və 63-ün ən böyük ortaq bölənini tapın. Necə taparıq? 42 ilə 63 buradan elə bir çıxacaq möhtəzən xaricinə neçə çıxar? 7 çıxar. 21 çıxar hətta. 2 ilə 3 qalar. 2 ilə 3 nə bobu 1. Cavabda nə olar? 25. Hadi bu ara sıradakı elə. A ədədləri və B ədədi vuruqlarına ayrılmış şəkildə verilib. Nətər tapırdıq əbobu? Əbobu 2, 3-dür. 2, 5-dir. Gülan, elə görək. Ortaq olanları götürürük də. Mən də baxdım. Bəli, ortaq olanları uşaqlar. Bir burada görürsünüz, hər ikisində 3 var. Bir də hər ikisində 5 var. Cavab da nədir onda? 10, 5-dir. Bu qədər də yox da. Sıradakı elə, 4-ü elə, Gülan, elə. 1007 və 1009 ədədlərinin əbun. Deməli. Fatıma. 1-dir. Bəli, niyə? Çünki bunlar necə ədədlərdir? Qarşılıqlı sadədir. Qarşılıqlı sadə. Bəli. Sıradakı 63-210. Neçəni çıxara bilərəm burada bir başına? Yenə 21-i çıxara bilərəm. 21-i yəni. 10, 3-dən o necə ədədlərdir? 10. Qarşılıq sadədir. Nədir onda onların əbubu? 1, 21, 21. 21, bəli. 21. Sıradakı Nihat, birinci. Deməli, əkob 20-30. Burada 10-u mörtərzə xaricdən çıxara bilərik. Buna elə şifayə də deyə bilərsən da. Yəni, 20-yə və 30-a bölünən ən kiçik ədədir. Ən kiçik ədəd 2. Yox, qaqaş, 20-yə və 30-a bölünən ən kiçik ədəd. 60. 60. Nə o biri? 30-dan 40-a bölünən ən kiçik ədəd 120. 120. Cavab da nə olacaq? 180. 180. Davam elə. Verilənlərə görə eyni tapın. Əkob 2-in üstə gəl 1. Nə edir 2-in üstə gəl 1 necə ədədlərdir? Qarşılıqlı sadə. Hə, onda onların rəqabı nəyə bərabərdir? 1. Onların hasilinə bərabərdir. 4-ün kvadratı 2. Çıxılsın. N-lə 2-in biri digərini bölür. Onda əkob nə idi? 2. 2-in. Böyük olandı. Çıxılsın 2-in bərabərdir nəyə? 36-ya. Buradan vurub açanda olur. 4-n kvadratı üstə gəl 2-n. Gəl 2-n. 2-n bərabərdir 36-ya. 36. Buradan 2-n-lər getdi. Qaldı ki, 4-n kvadratı bərabərdir 36-ya.
N kvadratı 9, N'de burada nətə çıxdı? 3 çıxdı. Yaxşı, sonra 12 ilə 18 nə çobu? 36. 36. 24 ilə 36 nə çobu? 72. 72. Buradan cavab çıxar. Nəysə uşaqlar bunu uzatmayaq. Aydın oldu hamısı. Bəli. Birinci sual xanım 34 və 51-in 34 və 51-in əkobunu tapırıq. Aha. 34 51. Neçəni çıxarar xanım? 17-ni. 17-ni nə qalar içəridə? 2 üstə gəl 3. Üstə gəl deyil, vergül. 2 ilə 3-ün əkobu. Nədir 2 ilə 3-ün əkobu? 17. 2 ilə 3-ün əkobu, əbobu deyil, əkobu onların hasilidir, 6-dır. Cavab da 17 vurulsun, 6, 102. O birində tap, tap əkobu, necə tapırdıq? Hər bütöv rəqəm götürdü, çatışmanı yazırdı. 2 vur, 2 vur, 3 vur, 5, olmayanı əlavə elə. 3 var mı? Olmayan var. Aha. 7 yoxdur. Aysa, vur 7, artıq o nə eləyirsə də bizə önəmli deyil o. Sıradaşına keçək. Neçəni çıxararsan buradan ilk olaraq? 5-i, hə? 5-i, bəli. Nə qalar? 60? 60. 41-ə? 1, bəli. Bəli, 41-də sadədə də olduğundan bunlar qarşılıqlı sadədə. Cavab nədir? 5. 5 vur, 60 vur, 41-ə. Nə olar, düşünün də, nə olar, ağınızı işlədin də. Eləyə məliyyət şeylərə baxın. Davam elə deyəndə məni nə gözləyirsən ki? Elə görüm sıradaşı. 40 və 64 ədədlərin hər ikisinə bölünən ən kiçik ədədi tapın. 8, 5, bir də 8. 8 vur, 5 vur, 8. Bəli. Kim var ki, kimdən soruşmuram? Burada yadımdan çıxan. Dərsdə kim var? Adını seçmirəm. Ha? Çox adam var axı burada. Mən varam, mənim. Sən ağlımdasın. Oxu, Fatıma. Bu 30 və 40. Onu bu tərzi xaricinə çıxararaq 3 və 4 qalar. Onlar da qarşılıqlı sayda olduğundan əbubu 10 eləyir. Sizə gəlinsin, diğeri də eyni qaydayla 10 eləyir. Bu da 20 qalar. Tez-tez de 20 ilə 21 nə bu? 20 ilə 21 nə bu 1 eləyir. Bəli. 31, 32 də 1 eləyir. Aha. 34 və 45 ilə 34 və 35 o da 1, 3 eləyir. Aferin. Davam elə. Əbubu plus 1 o da qarşılıqlı sayda olduğundan 1 eləyir. Əbubu 2-ci 1 ikən plus 1 o da 1 eləyir. Bəli, ardıcıl tək ədədlərdə qarşılıqlı sayədir. O da 1 eləyir. Cavab 2. Sonra əbubu n çıx 1 və n plus 1 yenə qarşılıqlı sayda ədədlər olur. Əslində bu müəmmalıdır. N çıx 1, n plus 1 ola bilər ki, qarşılıqlı sayda olmasın. Yəni, məsələn, en tək ədəd olsa, bəli, ona görə də bu sual şeydir, iptal. İki cavab var, tamam? En tək olsa, onların əbubu 2 eləyər. Bəli, davam eləyək. Əbub 119 və 49. 7-ni çıxararıq, hə, burada? 7-ni çıxararıq, 17 ilə 7 qalar. Bunların əbubu 7-dir. Bunlarınki? 2-6. 6-dır. Bunlarınki? 8-dir. Bəli. Təşəkkür edirəm, Fatıma xanım. Zeynəb, sən varsan. Bax, heç səsin çıxmır. Oxu görüm, bir. Əbub, A-B vurulsun, İki, A-B. A-B qarşılıqlı sadə ədədlərdir. Aha, nə olacaq? Zatən bu həmişə A-B eləyər, düzdürmü? A-B. Aha. Əbub AB bərabər olur 1-ə. Afərin. Əbub AB avr olsun B-ə. Bəli.
S'ye beraber olur. O da elə AB'dir da. Çünki əkob AB'dir, əbub da 1'dir. O da eləyər AB. S nə eləyər? S budur da, Zeynəb. Zeynəb. AB. Bəli. Rafida, davam elə. Əgər A ədədi B'ni bölərsə, böləni olarsa, A B'nin böləni olarsa, bəli, 1. AB. Zaten ne olursa olsun AB'dir. Bəli. 2. A. Bəli. A ədədi B'nin böləni olarsa, kiçik olan hansıdır? Böyük ehtimal ki. A. A'dır. Bəli. Məsələn, 2, 8'in böləndir. Ona görə əbob A'dır. Əkob? Əkob B. B'dir. Əkob böl əbob? B böl A. B böl A. S nədir bəs? O da B böl A. Bəli, o da B böl A'dır. Aferin. Tamam. Səkizə elə bir elədik, hə, uşaqlar? Səkizə elədik da. Yetin elədik. Yox, yox, səkizə eləmədik. Burada deyir, bölünəni olarsa deyir. Yetin eləmişik. Tamam. Həsən, səkiz. A ədədi B'nin bölünəni olarsa. Bölünəni olarsa. Məsələn, A olar 12, B olar? B olar 3 və yaxud 6. Bəli, bəli. Yəni ki, kiçik olan B olacaq. Deməli, əbub AB vurulsun, əkob AB. Bu həmişə AB-dir onsuz da. Əbub AB olacaq B. A isə ol, kiçik olan B. Bəli, əkob AB olacaq A. Bəli. A böl B. A böl B. Bu da həmçinin A böl B. Aferin, sıradakın da elə. Deməli, hansı halda A və B ədədlər qarşılıqlı sadədirlər? Onların hər ikisi sadədirsə, düzdür. Məsələn, 2 ilə 3. Amma məsələn, 3 ilə 3 olsa? Hə, olmaz. Əgər eynidirsə, olmaz. Bu olmadı. Sonra. Onda bu, hə, olmaz. Onlardan biri sadədirsə, bu qarşılıq sadə olmaz. Məsələn, 7 ilə 3 ilə 6. Ayso, 3 ilə 6 da olmadı. Sonra? Ardıcıl cüt ədəddirsə, bu da səhvdir, olalım. Onlar ardıcıl tək ədəddirlərsə, bu düzdür. Bəli, bu düzdür. Həmişə qarşılıq sadədir. Sonra? Onlar ardıcıl ədəddirsə, bu da düzdür. Bu da düzdür. Aferin. Bəli, 2 dəqiqə vaxtımız var. Ek soru qalacaq yəqin ki, elə model ona baxıb bitirək uşaqlar. Bəli. 2 dəqiqə vaxtımız varsa, bunu 2 dəqiqə bir dənə Qasım kişi eləyə bilər. Qasım, tez başla görüm. Bəli, birincisi əbob M2, M5-dir. Deməli, M5-dir. Elə bir 5 ilə 10 əbobu 5-dir. Orada da yerinə qoyanda olacaq 7 ilə 12 ilə əbobu əkobu. O da eləyəcək 84. Sonra? İkincidə də P3B. P buradan da 7 olacaq. Orada da yerinə qoyanda olacaq 17 ilə 13, o da onların əkobu 17 vurulsun 13. Bəli. Üçüncü? Üçüncüdə də A3A'nın əkobu deyir 21-də, onda burada 3A. Burada da A ilə 3A 21-də, onda A 21-də A yenə 7-dir. A, B-nin, burada A ilə 3A, hətta belə yaza. A ilə 3A'dan uşaqlar A-nı çıxararıq, əkob tapırıqsa. Qalar A, içərində 1 ilə 3, 1 ilə 3 qarşılıqlı sadədir, onlar A vur 3, yəni onlar 3-ə. Aha, bayaqdan da eləyirik də zaten. Bəli, A buradan 7, yerinə qoyub taparıq, düzdürmü? Dördüncü? Dördüncü də elə oradan da A-nı çıxarsaq, E olacaq, onunla bərabər 20, A 2. A-nı çıxarsaq, qalacaq 2 ilə 5, A isə olacaq, ona bərabərdir 20, A buradan çıxacaq 2, yenə A-nı yerinə qoyub taparıq. Beşinci də? Oradan da 3-ü çıxardı. Yox, B-ni çıxardanda 3-dən 4 qalır. B olur 5. Oradan da olur. 3-dən 4-ün əbobu 1-dir. Elə buradan B 5 çıxır. Təzədən buradan yerinə qoyub cavabı taparıq. Düzdürmü? Bəli. Uşaqlar, bu qədər. Təşəkkürlər. Reklamlardan sonra davam edəcəyik.